Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində silsilə oğurluq etməkdə şübhəli bilinən şəxslər saxlanılıb. Araşdırmalar zamanı məlum olub ki, rayon sakini əvvəllər məhkum olunmuş Elman Hüseynov rayonun Yeni Həyat kəndindəki evlərdən birinə qeyri-qanuni yola daxil olaraq oradan 5.575 manat nağd pul və ümumi dəyəri 4.030 manat olan qızıl zinət əşyaları oğurlayıb. Araşdırmalarla həmin şəxsin digər analoji cinayətlər törətdiyi də məlum olub. Aynadan girdim, götürdüm, düşdüm, evi axtardım, düşdüm şeyde, kuhnadan, vaz qabın içindən, bir dənə üzük, bir də sırıqa götürdüm, qayıtdım, çıxdım, apardım, Gəncədə satdım, 1500 manata. Şöbə əməkdaşlarının keçirdikləri digər bir əməliyyat axtarış tədbirləri nəticəsində mobil telefon oğurlamaqda şübhəli bilinən rayon sakini tamam təyyar saxlanılıb. Orada yedişdi, onun dostları gəldi. Ondan sonra hamımız içmişdi, piyan idi. Mən də telefonu stolun üstündə gördüm, götürdüm. Sözü gedən şəxslər saxlanılaraq istintaqa təhvil verilib, araşdırmalar davam etdirilir.